Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, Gəncə Şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinin əməkdaşlarında şəhər sakini Ceyhun Paşayevin qanunsuz olaraq narkotik vasitə saxlaması barədə əsaslı şübhələr yaranıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində həmin şəxs şübhəli qismində saxlanılaraq polis idarəsinə gətirilib. Şəxsi axtarış zamanı Ceyhun Paşayevin əlindəki selofon torbadan 475 qram çəkidə narkotik vasitə olan qurdulmuş marihuana aşkar edilərək götürülüb. Öz istifadəmdən ötürü külün qranından nəşəni yükətmişəm, ev qurutmuşam. Yerini dəyişəndə də evdən çıxdım, əlimdə yerini dəyişmək istəyirdim, polis əməkdaşları tutdu, gətirdi. Rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri digər əməliyyat axtarış tədbirləri ilə Gəncə şəhər sakini, qanunsuz olaraq narkotik vasitələri əldə edib saxlamaqda şübhəli bilinən Tofiq Abdullayev saxlanılıb. Şəxsi axtarış zamanı onun üzərindən 460 qram çəkidə narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərək götürülüb. Saxlanılan şəxslərlə bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində araşdırmalar davam etdirilir.